La havle və la quvvətə illə billah. Asan bir sözdür, amma möcüzəvi zikirlərdəndir. Əgər cənnət xəzinələrindən bir xəzinə istəsən, əgər qəlbində və bədəndə gücə ehtiyac olsa, əgər bütün yollar və çarələr üzünə bağlansa, əgər işlərin asanlaşmasını və müvəffəqiyyət istəyirsənsə, bu zikri çox de. Onun bəhrəsi ya tez, ya da gec Rəbbindən gələcək. Əgər bir iş səni aciz qoyarsa və öhdəsindən gələ bilmirsən, de ki, la havlə və la quvvətə illə billah. Çünki Allah səni o işində möhkəmləndirər. Baxın, nə qədər faydası var. Balaca bir söz, amma faydası çox böyüdür. Ona görə deyir ki, tabinlərdən birisi, Məkkul adında birisi, kim desə ki, la havlə və la quvvətə illə billah. Yəni, güc qüdrət sahibi yalnız Allahdır. La məlcə minallah illə ilə. Yəni, Allahdan başqa sığınacaq yoxdur. Sığınacaq yalnız ondadır. Bəli, öz dilimizdə. Allah ondan 70 zərər qapısını uzaqlaşdırar. Onların ən yüngülü belə ehtiyacsızlıqdır. Kiminsə dərdi və kədəri çoxalsa, la havlə və la quvvətə illə billah deməyi çoxalsın. La havlə və la quvvətə illə billah. Sözün mənası budur ki, bəndə bir haldan başqa bir hala yalnız Allahın köməyi ilə keçə bilər və buna ondan başqa heç kimsənin deyir, qüvvəsi yoxdur. Baxın, nə qədər önəmli bir zikirdir ki, insan bu zikrin içərisində Allaha yalvarır, öz acizliyini etiraf edir.